kağızı vaxtım sonra sən mənim pulumu atasan atmayasan, o büyük bir sualın altındadır. Böyle şeyler olmur. Sən gerek onun pulunu atasan ki, o sənin kağızı atsın. Mən necə deyirlər, ortalıqda varam, mən cevapkaram. O birden sənin pulunu isə, mən sənin pulunu verərəm. O sənin pulunu yemez. Çünkü onun heç bir marağı yoxdur bunda. Ki sənin pulunu götürsün, kağızı verməsin. O pulunu götürüb kağızı mənə də testləri atacaq. Sonra da mən onu atacağım testləri, o da sənin kağızı atacaq. Burada heç bir qorxulu bir iş yoxdur. Ondan sən narahat olma. Aa, pulu da atmışsan. Çox sağ ol, çox sağ ol. Allah əvəzini versin. Hörmətsizlik gelib heç salanda yazmırsan. Hansı pulu atım mən karta? Hansı? Mən bugün Lebedevla danışmışam, siz danışmısınız oyla. Universitete de heç kim gedmiyib. O birisi o Kanaçevski kimdi oyla da danışmışam dedi 5-ci gün mənə zəng vurun. Lebedevla özün danış. Qoy sənin pulunu atsın karta. O deyir ki, o spravkanı yollayacağım. Özü biz de danışmışız. O deyib ki, sizin burada ne günahınız var. Onlar da özleri mənə zəng vurublar, mən onlarla danışmışam. Sən böyük səhv bıraxdın ha, o polis söhbəti elədin ha. Məni polislə qorxutmusan. Mənim heç bir pulum yoxdur sənə atmağa. Mənə zəng vurma gerə. Bəli, bizimlə özümüz danışdınız. Bundan sonra da danışın.